Prezident İlham Əliyev Füzuli Memorial Kompleksinin layihələndirilməsi və tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Füzuli Memorial Kompleksinin işqal muzeyi və memorial parkı, zəfər muzeyi Zəfər abidəsi və bayraq meydanının layihələndirilməsi və tikintisi məqsədi ilə 2021-ci il dövlət büdcəsində işğaldan azad olunan ərazilərin yenidən qurulması və bərpası üçün nəzərdə tutulan vəsaitdən Mədəniyyət Nazirliyinə ilkin olaraq 1 milyon 500 min manat ayrılıb.